Avropa İttifaqı Fələstin dövlətinə maliyyə yardım edəcək. Avropa Komissiyası Yordan çayının qərb sahilini idarə edən Fələstin dövlətinə dəstək üçün 118 milyon avro yardım paketi qəbul etdiyini bildirib. Komissiya bu yardımın Yordan çayının qərb sahilindəki məmurların maaş və təqaüdlərinin, ehtiyacı olan ailələrə sosial müavinətlərin və Şərqi Qüds xəstəxanalarına tibbi ehtiyacların ödənilməsinə ayrılacağını vurğulayıb. Qeyd olunub ki, bu maliyyə yardımı Qəzza üçün ayrılmayıb. Bu arada BMT Təhlükəsizlik Şurasının İsrail-Həməs toqquşmasının dayandırılmasını və Qəzzaya daha çox humanitar yardımın göndərilməsini nəzərdə tutan qətnamə layihəsinin mətni yumşaldılıb. Məlumata görə qətnamənin yeni mətninə təhlükəsizlik və maniyyəsiz humanitar girişə təcili imkan vermək üçün təcili addımlar, həmçinin toqquşmaların dayanıqlı əsasda saxlanılması üçün şərtlərin yaradılması ifadələri daxil edilib. Hazırda nə Amerika Birləşmiş Ştatları, nə də İsrail atəşkəsi dəstəkləyir. Bununla belə Amerika Birləşmiş Ştatları ötən gün qətnamə layihəsinin düzəliş edilmiş yeni versiyasını dəstəkləyə biləcəyini bəyan edib.